Mən Səidə Sultan yox, mən Səidə Cırtdan. Şov məkanda o qədər danışmışam, o qədər danışmışam. Özdə məhz elə bax şov məkan üçün ekskluziv. Ona görə də bizləri izləyin. Səidə Sultan onu narahat edən, əsəbləşdirən mövzulara şov məkanda aydınlıq gətirdi. Neçə illərim dostum olub və elə bir momentdə, elə bir hərəkət eləyib ki, nə vaxtsa olub elə hərəkətlər, amma həmişə üz vurmamışam. Yəni, keçmişəm o şeylərin üstündən. Amma son vaxtlar artıq gördüm ki, o dostluq bilsən necədir. Ancaq mən özüm üçün olsun. Yəni, sənin dostluğu fikirləşən adam deyil. O dostluğu da tam olaraq belə qəbri qazmışam, bastırmışam. Ya, Fatih Edisini də oxumuşam. Hələ bir halvasını da bişirmişəm, paylamışam, yemişəm, və s. Adını yox, bir az düz çıxmaz adını çəkmir. Baxır, yəqin özü biləcək də. Səidə, son vaxtlar teleməkanda aparıcılığa başlamağın və bu yeni işin heç də bir mənalı qarşılanmayıb. Yox, heç bir cavab vermirəm. O yananlar da ki, vaxtı ilə özləri efirdə qazan qarışdırıb soğan zat qorurdular. Yəni ki, onun özü güya nə idi ki, yəni o deyənlər, danışanlar. O heç, o olmalıdır. Yəni ki, məni istəməyənlər həlbəttə ki, üzr istəyirəm, ağzına gələn deyəcək, o normal bir şeydir. Mənə də istəməyən, oy, nə qədər istəyirsən. Belə mən o insanı bilsəm də, yəni, paxıllıq yox, paxıllığım yoxdur. Yəni, bilsəm ki, o insana qarşı mənim antipatiyam var, mən onu heç vaxt işıqlandırıb demərəm ki, vay, buna bax, nə bilim, nə, niyə mən özümü yandırmalıyam elə şəkildə? Amma insanlar var ki, görürsən ki, o paxıllıq artıq bir üzə verir. Mən elə insanlara yazıq kimi baxıram. Yandığından deyəcək də, danışacaq da, o qədər elə çətinliklərdən keçmişəm, o qədər məni əziblər, o qədər məni, yəni, xalq özü də ona artıq şahiddir. Səidə həmin şəxsin adını çəkməsə də, ürəyindən keçən sözləri ona yerindəcə söylədi. O artıq onun paxıllığının içində olan qurtlardır. Yəni ki, o ucu artıq özünü bir uza verir ki, mən belə bir insan, amma mən heç vaxt eləmərəm onu. Müğənni bu mövzuyla bağlı son sözünü belə tamamladı. Mən belə, mən özümə görə belə çox istəyirəm. Yox, mən sizə görə nəyəsə görə dəyişməyəcəm ki, lijbi sizə görə olun, məni sevəsiniz. Yox, mən belə, məni sevən belə sevsin. Sonra Səidə Sultan indiyədək müzakirə olunmayan başqa bir mövzuya aydınlıq gətirdi. Var, elə bu yaxınlarda bir mövzu vardı, müğənni almaq söhbəti, mən almaram, nə eləmirəm. Əslində o mövzu mənə çox xoşuma gəlməyən bir mövzu, toxundu mənə ki, biz sənət adamlarıq, bir-birimizi tutmalıq, biz bir-birimizi vurmalıq. Biz əgər özümüzə hörmət eləməsin, niyə qıraqdan hörmət gözləməliyik özümüz üçün? Müğənnilərin övladlarını sənət aləmində olan xanımlarla ailə həyatı qurmalarına mənfi münasibəti Səidə Sultanı özündən çıxardı. Mənim evladım yoxdur, amma olsa belə, çünki mən bilirəm nəyə malikəm ki, mən heç vaxt elə bir şey. O, amma elə deyənlər mənə elə gəlir ki, özlərində nəsə hoflu da, deyir xain hoflu, özlərində nəsə problem var ki, elə fikirləşirlər. Səidə, hər halda sənin bu məsələyə normal yanaşmağın sevindirici haldır. Ay can! Ürəyin necədir? Ürəyim əladır. Ha, indi yadıma düşdü ürəyim. Çox yaxşıdır. Çox şükür. Bəs toy? Mən biraz toy məsələm həmişə gecikir də bilmirsiniz. Yəni ki, heç də məndə həyatda asantlıqdan olmur. Nəsə deməli, Allahın bildiyi bir iş var, bir şey var ki, belə uzanır. Mənə də düşür səbr eləmək. Ümid edirik ki, səni bu yaxınlarda gəlinliklə, telli duvaqla yola salacaq. Allah ağzından içsin, ay inşallah. Amma kameralar zatlarımız olmayacaq, özümüz olacaq. Mütləq şəkildə, yəni istəmərəm.